ham yasalım. Bu videoda sizlerle birlikte CDS programlaştırma dilinin birinci bölümünü çekeceğim. Bu derste ne öğreneceğiz? CDS programlaştırma dilini öğreneceğiz. Niye ben CDS programlaştırma dilini çekeceğim? Çünkü ben kanalda, yani bu kanalda ben Unity 3D'ni kodlarını değilim, yani temel kodlar, enumerator vesaire. Yani bunları biz bilmek için, Unity kodlarını, biz mutlak CDS programlaştırma dilini bilmeliyiz. Çünkü biz CDS programlaştırma dilini bilmesek, Unity 3D'nin kodunu bilmeliyiz, ama bunu keselim ki bilek. Şimdi biz CDS'in konsol uygulamasını öğreneceğiz. Nece yükleyebiliriz? Visual Studio'nu, yani biz internetten yükleyebiliriz, Visual Studio yazıp. Sonra ise linkini ben yadına tutmasa koyarım açıklamada. Ve sonra gel bu nece yükleyebiliriz? Mesela ben de video internet yoktu diye Visual Studio Installer yazılmıyor. Siz oradan o konsol platformu seçeceksiniz ama CDS olanı. Ve sonra size de böyle bir ekran gelecek. Sonra da konsol uygulamasını basarım ve projektin adı Ders 1 olsun. Sonra bunu aktive edeyim. Sonra ise burada komputerin arasını bu projekti yazarsın, onu seçirik. Ben de yarat deyirəm. Buraya bastım. Sizin için bir CDS programı yaradır. Yani konsolu örgüləyəcək. Konsol deyəndə nəyi nədər tuturam? Yani CMD yazan zaman baxın, bunun CDS versiyonunu deyirəm. Yani konsol deyəndə baxın, onu nədər tuturam. Yani məsələn CMD kodları, yani biz burada CMD kodlarını eləməyəcək. Çəkcə burada CDS'in CMD konsolu da baxın bu. Şimdi açıldı gördüğünüz kimi. Burada kısacası buranı bəhs edəcəyəm. Yani mesela hele yerler var ki yani onları bilmesez dolar. Ama yani başa salacağım. Şimdi birinci burada bir nədir? Yani burada birinci sətirdə bu using system nədir? Bu bizim bu kodumuz ümumilikdə hansı kitabxanalardan istifadə edir? Yani bizim kodumuz mütləq bir kitabxanadan istifadə edilməlidir. Yani bu kodun kitabxanasıdır. Məsələn bunu silək. Xəta verdik. Gördüyünüz kimi bu konsolun içində bu kitabxana varmış. Gördüyünüz kimi bu sistemin içində konsolun metodları hamısı buradadır. Fonksiyonları hamısı buradadır. Ona görə bizə bir kitabxana lazımdır. Kitabxana əlavə etmək olar. Məsələn nədir? Məsələn bir dənə nümunə. Unity.system.collections. Baxın, belə bir kitabxana var. Bu kitabxanada yani müxtəlif metodlar var konsolda buradakı olduğu kimi, ama biz lazım olan zaman bunları işlədirik. Sonra isə namespace nədir? Namespace yani ders bir adında biz bir namespace yarattık, yani bir proyekt yarattık. Baxın, bu namespace onun adıdır, ders 1. Burada sıfır başvuru deyilən bir şey var. Yani bunu biz hansısa bir koddan çağıran zaman onda bu başvuru bir artacak. Həmişə çağıran zaman bir artır. Class program, yani biz bir dənə yani kod yaradan zaman həm də class yaratmış olduq, yani sinif. Bu sinifin də adı programdır. Bunu istədiyiniz ad olaraq dəyişdirə bilərsiniz. Sağ. Ama bunu dəyişdirəməlisiniz. Çünki bu özü bir yani metoddur, yani classdır. Class. Özü bir yani açar sözdür. Sonra isə gördüğünüz gibi burada yani figurlu mörtəzə var ve açılır, burada bağlanır. Bu deməkdir ki bu figurlu mörtəzə buradan bu olan kodları yani oxuyur. Yani biz gəlib bunu buradaki kodları bundan bura arasında kodlar yazmalıyıq. Şimdi burada static void main string args, yani bizim başlıca bütün yani kodlarımızı bu burada yazırıq. Yani string args aşağısındakı bu figurlu mörtəzənin aşağısında bütün kodlarımızı buraya yazacağıq. İndi isə
Bunu bastım ve burada bu static void main strings bizim ana kodlarımız burada yazacak. Hindi bizim yani bizim en azından başlayarak bunları bilmeliyiz. Hindi yazıram neyi bilmeliyiz. Bunlar hamısını parçalayacağım. Edit, edit. Sonra float, regem, buna da regem adını verek. Mesela float dedik, bool dedi, bool da yazar. Bu o oldu. Bool true false. Bunu da sonra long var, bunu da yazar. Uzun regem edit yazar. Sonra string. Bilmeyen olacak, yani esasları yazacağım. Yazı adına koyar. Sonra char var, onu koyar. Onu da tek yazı. Tek herif yazar buna da. Şimdi burada neçə dənə de? 1, 2, 3, 4, 5, 6 dənə dəyər tipi yazdıq. Birinci, biz çox vaxt CDS-də dəyərlərlə işləyirik. Yəni, int dəyəri, buradakı gördüyünüz bu hamısı dəyərdir. Amma burada int var, float var, bool, long, string, char. Bunların hamısı dəyərlərdir. Biz çox vaxt dediyim kimi CDS-də dəyərlərlə işləyirik. Bu dəyərlər nədir? Birinci bu dəyərlər, məsələn int yazmışıq. Int ancaq özündə tam ədəd saxlaya bilir. Yəni, məsələn, burada birinci necə dəyər tamamlayırıq, onu deyim. Birinci dəyişənin adı, yəni int dəyişənidirmi, yoxsa float dəyişənidirmi, dəyişənin adı. Sonra isə boşluq buraxıb ad veririk istədiyimiz kimi. Və onu bərabər eləyirik, məsələn. Ona da dəyər də verə bilərik. Məsələn, mən int dəyişənini 5 verirəm. Çünki yəni int ancaq rəqəm ala bilir, hərf ala bilməz. Məsələn, hərf yazıram. Hərf. Yəni, gördüyünüz kimi səhv verir. Çünki bu stringdir. Yəni, bunlar bu işə yarayır. Ancaq bunun üçün də rəqəm, ədəd qoya bilərik. Məsələn, 58. Amma məsələn, mən bunu dediyim kimi bayaq, bu int yazmışam burada. Bu ədəd dəyişir. Ədəd, verdiyim ədəd. Bu int tipindəndir. İnt tipi də dediyim ki, bayaq, yəni ancaq tam sayı olur. Məsələn, 58.5 ola bilməz. Çünki dediyim kimi tam sayı olur. Amma mən necə eləyə bilərəm ki, 58.5 yazım. Amma bura yazamıram. Çünki dediyim kimi, int tam sayı olur. Amma float həm tam sayı, həm də kəsir sayı da tamamlaya bilərik buna. Rəqəmi qoyuram məsələn 2.5. Amma 2.5 qoyuram, amma axırına f-ni qoyuram. Yəni bunun nə üçündür? Bu dəyərin float bir dəyər olduğunu, yəni ondalıqlı bir dəyər olduğunu deməliyəm. Amma mən bunu məsələn 2 qoysam da, yəni səhv verməz, amma tam kəsr ədəd yazıramsa, sonra bir F hərfi yazmalıyam, yoxsa xəta verəcəkdir. Yəni, baxın bunu. Amma mən gəlib bunda məsələn, yenə də buna 5.4 yazıram. 58.4 yazıram, amma F qoysam da yenə xəta verəcək, çünki dediyim kimi bu int ancaq tam sayı veririk. Tam sayı götürür. Bu nədir? Bulu sonra başlayacağım, çünki bulu biraz bunlar, biraz aşağıdakiləri bilməlisiniz ki, biraz qavraya biləsiniz. Long nədir? Long da, baxın, bu da bunlar kimidir, int, float, long kimidir. Amma long çox sayı özündə tuta bilir. Məsələn, yəni 505, məsələn, bunun nə deyək, long nə üçündür? Elə bilin ki, int-dən long sinonimidir. Yəni, ikisi də eyni bir şeydir, amma fərqləri var. Nədir fərq? Bu int ancaq 2 milyard neçəsə dəyər, yəni həddi var bunun. Yəni, məsələn, mən belə qoyaram. Sabit çox böyük. Gördüyünüz kimi, yəni çox uzun bir rəqəm
adet koydum ama burada dedi ki bu tam sayı sabit çok büyük. Yani bu int adet değeri çok çok yani özünde bir haddi var onun. Ora kimi saklayır, ondan oyanı saklayabilmir. Ona göre de bu int ədədi yani fərqləri budur. Ama mən nokta uzun değerler ya da deyə bilərəm. Məsələn 255. Gördüğünüz kimi yani çok da o kadar da böyük olmur ama yani biraz böyük koymak olur. Məsələn bunun da maksimum bura kimi koyabildik. Long yani özünde uzun bir rəqəmlər ya da ədədlər saxlayabilir. İntdən fərqi odur. Sonra bunu edit. Buna da verək məsələn 100, 2 milyon 500 2, 2 milyon 500 min. 2 milyon 500 min oldu. 2 milyon 500 min oldu. Şimdi burada string yazı yazmışıq burada. Bu string ancaq özündə hərfi ya da saxlaya bilər. Yəni x, r. Və bunu deyim ki, string bir dəyər, yəni yazıya aid bir dəyər yeriksə, onun mütləq dırnağın içərisində yazmalıyıq. Burada məsələn string dediyim kimi ancaq hərf götürür, həm də rəqəm götürə bilər. Amma bunları yəni rəqəm kimi oxumur, string yazı bir hərf kimi oxuyur. Yəni h, sonra 8, istədiyimiz ədədi yaza bilərik. Rəqəmi, hərfi yaza bilərik. Biz ama burada 8 rəqəmi yazmışıq ama bu o demek değil ki yani bu yani bunu biz toplayabiliriz ama bunu yine yazı kimi bakır yani bu harftir. Yani fərqi nədir? Məsələn mən int bundan 58'den mesela int de ədəd var. 58'den mən mesela bir tane de değer yaradaq. Int edit 2 beraberdir 12. Baxın, mən iki ədəd var. Mən bu iki ədədi toplasam, yəni 58'in üstünde 12 gələndə neçə eləyir? 58'in 12 gələndə 70. Yəni 70'dirsə, onda cavabı 70 alır. Çünki biz ikisini toplamışıq. Amma mən gəlib, yenə bir dənə string dəyər yaradaq. Bu string dediyim kimi, özündə yazı yazı saxlayır. Məsələn, buna 8 qoyaq, buna da 2. Əgər mən bunları toplasam, bunları mən toplasam burada səhv verdi. Çünki eyni dəyər, eyni adı sahib oldular deyə ona görə səhv verdi. Hə, mən əgər bunları toplasam, yəni string yazı 1 8 1 2. Onda mənə toplayanda konsolda onda mənə 82 verəcək. Çünki bunları yazı kimi oxuyur. Amma mən bunları int edəsəydim 10 və yazardı. Çünki bunlar yəni int olardı. Amma mən string deyirəm deyə bunları birləşdirsəm toplasan onu 82 edir. Yani onlar hamısını hərf kimi oxuyur. Sonra burada char var. String'e oxşayır ama burada mesela istediğimiz gibi çoxlu çoxlu hərflər yada saxlaya bilərik. Ama burada bu tək hərf yada saxlayır. Tək hərf. H, ne bileyim. Ne? Ama bunu tək dırnağın içərisində edirik. Mesela S. F yazsam səhv verər. Çünki dediğim ki bir hərf yada saxlayır. Sonra vergül koyarım. Sonra S, sonra A. Mesela yani bunda istifadə olunur. Mesela tek bir tane hərf ya da saxlamaq istəyirsiniz, bunda istifadə edə bilərsiniz. İndi burada da yani bunları əsasını başa saldım. İndi isə dəqiqəyə baxın. Görə neçə dəqiqə keçib. 9 dəqiqə keçib. Yani bu bölüm bu bölümde yani bəs olsun yani çox bir bu siz bu bölümde bunları bilsəz yani hələlik bəsdir. Gələn dərsdə də operatorları görəcəyik. Yani necə görəcəyik? Məsələn bir dənə yani son dərsi keçməmişdən əvvəl burada bir dənə nümunə eləyək. Yani konsola bir yazı yazdıraq. Yani biraz nümunələr eləyək. Int a. Mesela int a bir int dəyişəni yarattım adına a koydum ve onu beraberledim 5'e. Sonra yine bir tane int koydum a bu sefer de b koydum. Sonra beraberledim mesela 8'e. Ve mesela bu konsol dediğim şeye mesela ben yazı yazdırmak istedimse
konsol yazıram ve nokta koyuram. Yani konsolun içindeki write line yani emriyle ben ekrana yani komut konsolun ekranına yazı yazabilirim. Burada write nedir, line nedir? Write yazsak yani olduğu sətrə yazacaq. Write line yazsak yani alt sətrə yazacaq. Yani mesela üçüncü sətirdədirsə write line yazmışamsa üçüncü sətirdədirsə dördüncü sətrə yazı yazacaq. Ama write yazsam həminki olan sətirdə yazacaq. Mən alt sətir istəyirəm deyə write line yazdım. Və write line yazılan yani konsolu yazı yazırdıq və mötərizə açan zaman belə bir şey gəlir və dırnaq içərisində yazıram. Yani bu deməkdir ki bu string dəyər alır. Əgər hansı bir yerdə siz yani kodlamadan hansı bir yerdə bir dırnaq, iki dənə dırnaq görsəniz, bilin ki o bir string dəyər döndərir. Yani string dəyər alır. Ona görə də bu konsol gördüyüm kimi burada dırnaq görürəm. Bu deməkdir ki bu konsol write line əmri string bir dəyər alır. Ona görə deyirik və burada konsola məsələn A'dan B'nin cəmini yazdırmaq istəyirik. Onda nə qarıram? Yani adi riyaziyyata aid bir şeydir. A üstə gəlsin B'ni yazdırıram. Bizə də cavab nə olacaq? Yəni A yazmışam ki A üstə gəlsin B. A 5-dir, B 8-dir. A üstə yəni 5 üstə gəlsin 8 13. Ona görə də 13 çıxacaqdır. Amma burada bir səhvlik olacaq. Bunu göstərək amma birinci basıram səhvlik olacaq. Konsol bağlanacaq. Amma bağlanmayacaq. Təzə gələn güncəlləmələrdə konsollarla bağlanmır. Yəni görəcəksiniz. Baxın. Köhnə konsollarda direkt bağlanır amma təzə konsollar, yəni təzə yeni konsolda yəni belə bir şey olmur. Gördüyünüz kimi 13 yazdırdı. Qırda göstərir gördüyünüz kimi. Məsələn istəyirsiniz ki burada bu yazı olmasın. Nə qala bilərik? Yəni burada F diski, yəni bizim layihəmizin fayl yolunu göstərir. Bunu necə yəni aradan qaldı, görünməməsini necə eləyərik? Onun üçün yəni console.readline deyilən bir komut var. Yəni bu sətri oxu. Yəni bizdən əmr görəcək ki, biz bir hərfə basan zaman konsolu bağlayacaq. Yenə tezdən buranı basacaq, basırıq və gəlir kodun dəyərlənməsini gözləyirik və onu çıxır və buradakı yazılar gedir. Enter zaman basan zaman yenə bu gəlir. Amma sonra da enteri tezdən basan zaman çıxır. İndi bu bölümdə videomuzun sonuna gəlirik. Yəni bunları bilsəz təməl-təməl yaxşıdır. Yəni bu bölümdə bunu öyrəndik. Gələn dərsdə görüşənə dək sağ olun.